futbol üzrə ölkə çempionatının növbəti turunda Turan-Tovuz, Araz-Naxçıvan maçı zamanı təhlükəli hadisə baş verib. Güclü külək maçın keçirildiyi Tovuz şəhər stadionunun işıq dirəklərindən birini aşırıb. İşıq dirəyi boşluğa düşdüyündən futbolçu və tamaşaçılar arasında xəsarət alan olmayıb. Güclü külək Gəncədə də fəsadlar törədib. Şəhərin mərkəzi meydanda yeni il bayramı ilə əlaqədar quraşdırılan şam ağacı aşıb. Gəncənin bəzi hissələrində elektrik enerjisinin verilməsi dayandırılıb və bir neçə yerdə də ağaclar aşıb.